Türkan Heyderova. Dedilər ki, faktlarım var əlimdə və s. Seyran Əliyeva. Sən elə bir kimlərdənsə çəkinirsən. Zaur Nəbioğlu. O toy saxta toy olub və həmin kişi indi başqası ilə ailəlidir. Səbinə Babayeva. Biz bir-birimizin çox normal münasibətdə. Natiq Şirinov. O pula görə nağara vurmur. Aysun İsmailova. Bir nömrəli. Modelyer Şəlalə Maksudova. Məsul bizlər etməyi çox sevirəm. 7-dən 77-yə hamının sevimlisi Qurd. Mən qurdum. Bütün yenilikləri məhz Lider mağazində. Və digərləri. Daha da bilimi artırmaq istəyirəm orada. İncir sularının təşkilatı dəstəyi və istirahətin nömrə 1 məkanı olan Baku City-nin sponsorluğu ilə Lider mağazin bu dəfə də çox maraqlı olacaq.